Şirin yuxu vaxtı gəldi 3-5-ə. Götürürdü palçığı gözünə sürtürdü. Su tapa bilmirdi ya. Bir-birimizlə söhbət eləməyə çalışırdı sakit-sakit. Həm şüyürsən, həm yuxu gəlir. Bir-birinə qarşı nə edəcəyini bilmirdin. Elə iş görürdün, qazırdın yeri, nə bilim, dərin yer düzəldirdin, özünə səngər qazırdın. Səngərdə olursan, amma da necə deyim, artırırsan da. Yuxunu qaçırtmaq üçün səhər elə, səhər gözləmədən biz gecəni ilərlədik ki, gedək ora, əraziyə baxaq, sonra hücuma keçək. Elə hücuma keçdiyimiz gün getdik, gördük orada erməni yoxdur əslində. Biz getdik, həmin ərazini tutduq, yerləşdik. Ermənin postuydu, sadəcə içi boş idi. Səhər hardasa saat 7-8 olardı. Bir maşın səsi eşitdik, biz oturmuşduq da yani. Bizdə mayor var idi, könüllü çağırmışdı səfərbərlikdən. O dedi ki, mən çıxıb baxıram, elə mən də tək qoymadım. Daha çox istəyirdim, biraz yaşlı idi, onun söhbətləri maraqlı idi, köhnə mayor idi deyini. Bundan çıxdıq, santarka gəlirdi, ermənin santarkası. Yani keçib gedirdi az qala yanımızdan. Bizimkilər başladı ona ateş açmağa. Onlar saxladılar santarkanı, ağ bayraq yerlədilər, yani ki, təslim oluruq. Mayor getdi ki, bunları təslim götürməyə. Buna başladılar ateş açmağa. Onu gördüm ki, dağ kimi mayor vurdular da, yerə sərildi. Mən elə bunu gördüm, arxamda da adamlar var idi. Elə birbaşa santarkanın içindən ateş açanı vurdum. Bölümdəki də elə santarkan sürücüsünü vurdu. Onlardan biri elə arxada oturan gördü ki, onu da yaralamışdı. Sadəcə yaralı ola qaçırdı. Əlindəki rasiyayla məlumat verir ki, bizi tutublar bu yerdəyik də. Öldükdən sonra eşidirdik ki, yəni ermənilər qışqırırdı ki, Cəbrəlin rəhmətli kəndindirdilər. Bunu eşitdikdən sonra üstümüzə, necə deyim, qrat mərmisi yağdı, yəni ki, dayanmadan bir dənə, beş dənə yox, bəlkə bir 30 dənə milimet yağdı da hara qaçacağımızı bilmirdik də, yəni ki, səngər tapa bilmirdik, düzənli idi, necə deyim, yolun ortasında qalmışdı. Komandirlərimiz hamısı bizi sakitləşdirdilər də, yəni belə vəlvələ düşdü də, deyim, o qədər mərminin bir yerdən gəlməsi də, bilmirdik hardan gəlirdi mərmi. Bizə dedilər ki, uzanın, başınızı belə qaldırmayın, mərminin qurtarmağını gözləyin, sonra yerinizi dəyişin. Əlimdə suyum var idi, 1 litr suyum var idi. Suyumu içdim, qaçdım bir yerə uzandım. Suyumu götürəmədim də, mərmi çox gəlirdi. Suyumu qoydum, yerimi dəyişdim. Təzədən istədim, qayıtdım ki, suyumu götürməyə. Suyumu elə qoyduğum yerə milim yoxdur. Yəni 30 saniyə fərq olmadı, ha. Suyu içdim, belə bir dəfə döndüm ki, arxam üzü mərmi düşüb, qıratın mərmisi. Suyun butulkası belə yox idi, sadəcə su var idi. Allah ölümümü istəmədi, belə deyim.